كل عين
بكت لمصائب الحسين عليه السلام. اللهم عجل لوليك الفرج والعافية والناس واجعلنا من خير أنصاري وأعوانه وشيعته والمستشهدين بين يدي وجعلنا وشيعته والمستشهدين بين يدي نفوسنا وشفيع ذنوبنا العبد المؤيد والرسول المسدد المصطفى الأمجاد والمحمود الأحمد حبيبي إلهي العالمين أبي القاسم وأبي الزهراء محمد صلى الله عليه وآله وسلم. إن الحسين مصباح الهدى إن الحسين مصباح الهدى وسفينة النجاة حسين مني وأنا من حسين قلبي مغمتيرين آماجلا
الدنيا دمني نفقت دشمنم هش دوستا دا محتاج لمن دمم چی خیرم علیم وار بهشت لایقیم اللهم دمم چی خیرم علیم وار بهشت لایقیم نه جنت و نه قصور و نه حور شایقیم بهشت و جره جر آغلسام چزم چخسون جهنمینده نیانسام حسینون آشقیم Mən Hüseyni ağlamağı özünə görə istəyirəm, nəinki məni aparasan behiştə. Ağamın adına qurban, ağa oğlu ağadi. Ağadi, nökərindən verdicini almaz Hüseyn. Ağadi, verdicini nökərindən almaz Hüseyn. Kimə nə versə müsəlləm başına çalmaz Hüseyn. Belə bir ağamız var. Yaxşı fikri ilə bəşər axərvi, əvvəlvi. Yaxşı fikri ilə bəşər axərvi, əvvəlvi, qəbrəvi, yad və sal, çəkmə Hüseynlən əlvi. Qorxu gündən ki, qura əhlə əyalın başına, həqqə baş əymədi gün baş dəyə qəbrün daşına, heç ibadət o zaman dəyməyəcək göz yaşına. Şəxsin onda köməyi nə ata, nə qardaşıdır. Görəcəksən günə də dərdə dəyən göz yaşıdır. Biri min ildə məzəmmət edə pərvanələri, yanacaq şəm əcinə, boşuna bu divanələri. Əcnəbi kur olu, gördükcə əzaxanələri. Hər qədər nəxşə tökər, hilə edər, məkin edər, kəssün Hüseyn vay səsini, kəsər axirdə Hüseyn vay səsi öz rişəsini. O gün ki yazdılar cami bəla Hüseynündür, dalıca səs gəlib ərşi xuda Hüseynündür Hüseyn əlində nə var dilbərə fəda eləyib onun müqəddəs adı toprağı təla eləyib Firiştənin də, mələklərin də Hüseyn dərdinə dəva eləyib. Şükuhu mənzələti nöh səma Hüseynündür. Əlimə abi həyatı əgər mudam alsam, Və ya qiyamətə cən ölməsəm, diri qalsam, Mələk pərindən əgər çinimə əbə salsam, Cinə də mən deyərəm, Masəvə Hüseynə yox bəşəriyyət evində həm payə
Yani Hüseyin'e tay yoktu. Benim de eşrim Hüseyin baş mesalıp saye. Mesih'e, İsa'ya, erş çaharımda döhminci göğde olsam hemsaye. Eğer İsa ile döhminci göğde konşu olan hoşam bakıp diyeler bu ceda Hüseyin'indir. Sabur ol ey kalemim, çok da keşfi raz eleme. Sözü bir perdeli sakla, bu kadri baz eleme. Kelime de Musa'ya denen, ya de Beyza'ya çok da naz eleme. Senin elinde de sirri asa Hüseyin'indir. Beheşti Adem'e verdi Hudayi hayyo gafur. Sövündü ya sevindi cennet evinde tapanda feyzi huzur. Ele ki Allah beheşti Adem'e verdi ya Adem bu sen. Bu cennatun tecrimin tehdehen enhar. Ceddi olan sekiz beheşti de Adem bir sevindi. Nida yetişti bu iclale olma çok mağrur. Çok da sevinme niye beheşt bağları baştan başa Hüseyin'in. Beheş bağları baştan başa Hüseyin'indir. Sözümü al nezere, ne söz bu hune ticerdir, ne söz güreh kanıdır ki satıram eşke tere. Eğer ki Kabe mükeddesdi kibledi beşere, ona sefa yaradan Kerbela Hüseyin. Ne Kerbela, ne Kerbela.